çox rayon icra başçıları var ki, onların fəaliyyəti ciddi narazılıqla qarşılanır. Onlar özlərini xan kimi aparır və narazılıq ifadə edən vətəndaşları sərt qaydada cəzalandırmaqdan çəkinmirlər. Şəhid ailələri və qazilərin problemlərinə biganə qalmaqla vəzifələri yaxınlarını təyin etdirmək və bu yolu idarə və məsələləri rüşvət ocağına çevirməkdədirlər. Belə icra başçılarından biri də Laçın rayon rəhbəri Aqil Nəzərlidir. Bir neçə ildir ki, Laçınlılara zülm edən icra başçısı haqqında mətbuatda xoş olmayan faktlar səslənməkdədir. Aqil Nəzərinin hərbi xidmətdən yayılması, dezertir olması, vətənə xidmət etməkdən qaçması, saxta diploma sahibi olması barədə fikirlər həqiqətə əks etməkdədir. Reallıq TV-yə təqdim olunan sənədlərdə Aqil Nəzərli haqqında söylənənlərin əsaslı olduğunu göstərir. Bu arada Aqil Nəzərinin qaynatası keçmiş batalyon komandiri və 2005-ci ildə MT və Bas Prokurorluq tərəfindən keçirilən birgə əməliyyat nəticəsində həbs olunaraq vətənə xəyanətdə ittiham olunan Vaqif Cabbarov hazırda Zakir Fərəcovun biznesini idarə edir. Bu həmin Vaqif Cabbarovdur ki, 2019-cu ildə intihar edən Laçın sakini Müqabil Baxışovun yaxınları onu Baxışovu intihara sövq etməkdə ittiham edirlər. Qeyd edək ki, Müqabil Baxışov uzun müddət Aqil Nəzərinin korrupsiyonel fəaliyyətinə qarşı mübarizə aparıb və bu korrupsiya faktlarını sosial mediada mətbuatda işıqlandırıb. 2019-cu ildə intihar edən Müqabil Baxışov ölüm qabağı yazdığı məktubda intihar etmə səbəblərini ona olunan təzyiq və təhdidlərlə əlaqələndirərək ona Aqil Nəzərinin və Zakir Fərəcovun intihara sövq etdiklərini yazıb. Ölümündən əvvəlsə Müqabil Baxışov sosial şəbəkədə canlı yayım keçirərək həyatının təhlükədə olduğunu bildirərək kömək istəyib. Qeyd edək ki, Müqabil Baxışovun intiharı ilə bağlı bir çox məsələlərə hələ də aydınlıq gətirilməyib və bu intihar hadisəsi Laçınlıları hələ də narahat etməkdə davam edir. İntihar hadisəsinin ədalətli şəkildə araşdırılması və günahkarların cəzalandırılması ilə bağlı Laçınlılar dəfələrlə etiraz aksiyaları keçiriblər. Laçınlıları isə hazırda narahat edən əsas məsələlərdən biri məhz Aqil Nəzərinin başçı olduğu Laçına geri qayıtmaqdır. Bəzi Laçınlılar bunu sadəcə özləri üçün təhqir kimi dəyərləndirirlər. Mövzu ilə bağlı Reallıq TV-yə müraciət edən Laçınlıların fikirlərini növbəti materiallarımızda geniş yer verəcəyik. Hamını düşündürən məqamlardan biri də qaynatası Vaqif Cabbarovun vətənə xəyanət etməsi, özünün vətənə xidmət etməkdən yayılması ilə gündəmə gələn icra başçısı Aqil Nəzərinin onu vəzifə sahib edən iqtidara sadiq olub-olmamasıdır. Aparılan araşdırmalar göstərir ki, Laçın icra başçısı hakimiyyət rəhbərliyinə sadiq deyil və onun fikrinə görə Azərbaycanda hakimiyyət zəbt edilib və AXC hakimiyyətinin siyasəti indiki idarə etmədən səriştəri olub. Sizə təqdim etdiyimiz və Aqil Nəzərinin öz zehniyyətinin məhsulu olan fikirlər yuxarıda qeyd etdiklərimizin təsdiqidir. Əziz Laçınlar, hörmətli qonaqlar, siz ilə sizin simanızə bütün rayon sakinlərini 15 iyun Milli Qurtuluş Bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Və hər birimizin bildiyimiz kimi, təbii ki, Azərbaycan 1991-ci ildə müstəqilliyi işgəldən qoyduğu bir müddətdə, təbii ki, o vaxtı hakimiyyətin səriştəsinin nəticəsində o müstəqilliyi qoruyub saxlayıb bilməmək ərəfəsində gətirdiyi bir şəraitdə xalqın böyük təkid və etimadı ilə, dəvəti ilə onu öndər Bakıya dəvət alır və xalqın Bakıya dəvət alır və Arif Sovetin sədri seçilir. Və 15 iyun o tarixdən xalqımız üçün qızıl hərbləri bir qurtuluş bir bayramı kimi həmişə xalqımızın diqqətindədir. Onu öndər həmişə ölkədəki o baş verən xaosu, anarxiyanı və qardaş durmasını, qardaş qırğını qarşısına alaraq hakimiyyəti tam ələ hakimiyyət. Dəyərli izləyicilərimiz, sizləri salamlayır, xəbərləri davamlı və ilk izləmək üçün kanala abunə olmağınızı xahiş edirik.